Пробал охина си твой кенстер. Давай иди ты сюда. Лезь. Иди, лезь, иди сюда, лезь. Че, есть питья харцер. Вы откуда? Мишленский район, селе Каракашло. Хасымасский район. Кельбезерский район. Кельбезе. Кельбезерский район. Кельбезерский район. Вы откуда? Из Физули. Откуда вы из Визули? Али Байрамлы. Artvin rayonu Kurapatkin kendi. Kusaski rayonu Selahuray. Kelbezer rayonu Bozulur kendi. A как вы сюда попали? И за что? И за какого преступления? Что вы совершили? Мы... Воевали против армян? Да нет. Мы эту дорогу поехали. И армянские эти солдаты поймали, принесли этот испаночерти. 3 апреля. Что вы и за что вы здесь попали? Как бы, мне привезли сюда. Начали. Вы откуда? Из Хасмаза. Это какой район, какая республика? Азербайджанская республика, да, там. Ну, вы только что сказали, что из Дагестана. Я рядом Дагестан, да, ну, далеко, да, из Карабахской территории, да, я это говорю. У вас на работу забрали, сказали, мне твоя повестка пришла, я не пошел, да. Мать не послала меня, я сказал, не иди. Потом на работу взяли меня ночью, второй смены. И привезли меня в Баку, там час был там. Как с вами здесь относятся? Нормально. Дзербантум, химнаканум, инч азги неркаяцутич неркан? Минбантум, кан рус, лезги, адрведжанец, курд. И тат. И еще... Тат? Татар. Татар, татара. Это азгери мартикансты. Առավոտը հանը մենք աշխատանք ենք ուղարկում, Շուշի քաղաքում ինչքան քանդու քարած տեղեր կա, ինչքան մուսուլ կա, այս մեկ կա, այն մեկ կա, այս մարդիկ աշխատում են մաքրություն են զբաղում։ Ու իրանց ոչ մի քեփրեն չի գտնում։ Շուշադա շախ բաղճասը ջարդմիշտելար։ Որդա օդունը բոշ ալդարդա վա էլ օլդու կյու ինսան նա գդար աժ գալա բիլար, օխտ յայ բիլար, ջուլ յայ բիլար, աժ օ գդար գալմիշտի կյու օտու odunu boşaldığında ben lapetin üstünden üz aşağı gelmişim, yıkılmışım acıdıktan. Ve orada Resul kardeşim beni kucakladı, ağladı. Orada bir uşaq getdi bize, Resul'a gül verdi. Ermeni uşağı. Resul o gülün başlığını böyle kırdı, verdi maçala bunu yiye. Ben Gül Məmmədov Zavur Həsrətoğlu. Xocavənd rayonunun Kurapatkin kəndində anadan olmuşam. Biz özümüz 5 kardeş olmuşuq. 4-ümüz döyüşlərdə iştirak etmişik. 2 kardeşim Ağdamda rəhmətli Qatır Məmmədin dəstəsində döyüşüb. 2 kardeşim və böyük kardeşimdən mən öz rayonumuzda, öz kəndimizdə döyüşlərə başladıq. Mən onda orta məktəbdə oxuyurdum 8-ci sinifdə. Və hər zaman müharibə gedəndə mən dağlara baxırdım ki, və orada döyüşlər gedir. Və partada məktəbdə otura bilmədim. Axırda mən özüm də qoşuldum döyüşlərə. Döyüşdüm. Postlara çıxırdıq. Yəni gecə gündüz öz kəndlərimizi qoruyurduq. 91-ci ildə mən ilk yaralandığım yer Əmralların üstündə orada döyüşən uşaqlardan tanıyırlar. Şişqaya deyilən yerə hücum olundu. İlk yaralanmağım mənim orada oldu. 91-ci ildə. Və ağır yaralandım. Gətirdilər məni hospitala. Sağaldım və yenidən bir də qaltırıldım döyüşlərə. 93-ün fevralın 8-inə qədər döyüşdük. Və 93-ün fevralın 8-ində ermənilər hücuma keçdi. Və orada ən qızğın döyüşlərimiz, sonuncu döyüşlərimiz orada getdi. Nərgistəpə deyilən ərazidə. Və orada mənlə çiyin-çiyinə döyüşən bizim qardaşlarımız və mənlə həm yaşıd olan Ağcabədinin Afşar kəndindən olan Hafiz qardaşımız var idi. Şəhid oldu orada. Yəni qəhrəmancasına döyüşərək
son patronumuza kadar. Ama ne yazıklar olsun ki, o vaxtki hakimiyyatlar, o vaxtki quruculuq, yani bize destek olmadılar ki, yani bir belə uşaqlar hamısı mühasirədən çıksınlar. Kömək olmadı. Və Nərgiz təpədə 100'e yaxın bizim köhnə döyüşçülərimiz, hərbiçilərimiz orada şəhid oldular. Və mən 3 güllə yarası alaraq, yəni o vaxtı gözümü açdım ki, mən bir yeraltı bir tüneldəyəm. Gözümü açanda dedim ki, bəs bizim uşaqlardan bir xəbər, başladılar avtomatın qundağı ilə məni döyməyə ki, ayıl biz sizə dəyik, biz sənə dəyik ki, sizin uşaqlardan bir xəbər var yoxsa yox. Azərbaycan dilində danışırdı. Amma Azərbaycan dilində danışırdılar. Və məni çıxartdılar yeraltı tüneldən çölə və ayağımdan bağladılar, hansı ki bizim qanı tökülmüş şəhidlərimizin üstündə məni başladılar maşından zil 31-nə məni onlar üstündə gəzdirdilər, sürüdülər. Və ondan sonra gətirdilər, atdılar suyun içində biraz fevralın 8-də də qış ayları suyun içində biraz işgəncə verdilər. Və oradan çıxartdılar, apardılar məni indiki Xocavənd, keçmiş Martın rayonuna. Və apardılar xəstəxanaya əməliyyat elətdirməyə. Və orada işgəncə ilə iynəsiz, davasız, dərmansız məni əməliyyat elədilər. Yorğan sırınan sapla başladılar məndə əməliyyat elədilər, tikdilər yaralarımı. Neçə dən güllə yarası almışdı? 3 güllə yarası almışdım. Göbəyimin altından girmişdi və bu sol tərəfdən çanaqdan çıxmışdı. Və bir güllə də içəridə qalmışdı. Və orada işgəncə ilə əməliyyat elədilər və əməliyyatdan sonra məni çıxartdılar, döydülər işgəncə verərək. Və Martuni rayonundakı, yəni indiki Xocavənddə həbsxanaya apardılar. Və bir gecə orada saxladılar. Gecə ermənilər gəldi, ki bəs təzə türk gəlib. Və çıxartdılar, yenidən işgəncə verərək, döydülər. Əllərinə nə keçdi, avtomatın qundağı ilə, tapançanın arxası ilə. Və qış günü ayağımı soyundurdular ki, ayaq yalın qarın içində gəz. Və səhər açıldı. Orada olan əsirlərlə bircə biz apardılar Qırmızı Bazara. Təxmin neçə nəfər var idi? Demək olar ki, tək, yəni mən gördüyüm Martın Xocavənd türməsində 100'ə yaxın bizim hərbiçilərimiz var idi. Hərbiçi idi ancaq? Hərbiçilər idi. Və biz apardılar hər birimizi Qırmızı Bazara. Qırmızı Bazarda orada getdik ki, bizim orada analarımız, bacılarımız, körpə qızlarımız, körpə uşaqlarımız və onların hamısını oradan yığdılar, apardılar Xankəndin türməsinə. Orada qaldıq 5 nəfər. Biri Ağdamdan rəhmətli Habil, orada şəhid elədilər onu. Ona da çox işgəncə verərək. Qaldı İmişlidən Rəsul qardaşımız və iki Füzulilər, biri İlham, ofisinin adı Hafiz idi, səhv eləmirəmiz. Və bir də mən. 5 nəfər qaldıq orada. Çünki bütün əsirlər hamısını apardılar, biz qaldıq orada. Və ondan sonra orada işgəncələrimiz daha da şiddətləndi. Yəni su yox, yemək yox, çörək yox. Yediyimiz ancaq gicitkən, ot, daş duz atırdılar qabağımıza ki, alayım, duz istəyirsiniz, salin, deyir, sizə daş duz verək. Və bizdə imişlidən olan Rəsul qardaşımızın əlin yandırdılar, yəni qırmızı bir peçə əlin qoydular peçin üstünə təpiklə bastılar, boynun arxasından qaynanmış çayniki döydülər, yandırdılar. Rəhmətli Habili bir tikə çörək üstündə gecə apardılar
Səhərə yaxın gətdilər, attılar üstümüzə. O çənəsini qırmışdılar, elə mi? Çənəsini qırmışdılar. Ona olmazın işgəncələrini verib, vermişdilər. Çünki gəldi, gətirdilər, attılar içəri. O qucağımızda canını tapşırdı. Bax, o nəyə görə sizdən daha çox işgəncə verirdilər ona? Çünki ağdamlı olduğu üçün. Çünki o vaxtdan da bu yana ağdamlılar kimi, yəni döyüşkən bir millət, döyüşkən bir xalq, yəni qan uddurublar. Rəhmətli Qatır Məmməd, rəhmətli Allah verdi Bağlıov. Yəni bunların dəstəsi erməninin anasını ağladıb. Yəni ağdam deyəndə erməni lərziyə gəlirdi, qorxurdu. Və bu rəhmətli Habil məndən də çox-çox qabaq düşmüşdü deyən, onu son şəhid olana qədər bilmirdilər ki, bu adam ağdamlıdır. Və bir tikə çörək üstündə... Kim aşkara çıxartdı o? Onu İlham adında biri var idi, o çıxartdı aşkara ki, bəs ağdamlı məni öldürür ki, mad çörək verir. Onda bildilər ki, bu ağdamlıdır. Ona qədər bilmirdilər. Və onu gecə ilə çıxartdılar, apardılar. Nə işgəncələr verdilərsə, səhərə yaxın gətdilər onun, cansız bir cəsədini attılar üstümüzə. Və onun başını mən qucaqladım, ayağını Rəsul qardaşım qucaqladı ki, heç olmasa biraz ona istilik verək. Və səhər açılanda gördük ki, tam canın tapşırıb. Mənim əlimdə qırmızı maykam var idi. Qırmızı mayka ilə mən onun başını bağladım, qolum bağladım və onu dəfn elədik. Yəni, həmin ərazidə dəfn elədik. Həmin ərazidə dəfn elədik. Və ondan sonra yenə də işgəncələrimiz başladı, yəni davam elədi. Döyülməklər, təhqir olunmalar, aşsuz işlətmələr. Kənd cəmatı gəlirdi, çünki biz orada əlimizi yumurduq, üzümüzü yumurduq. Bitim birənin içində, saqqal uzun burdan, dırnaqlarımız uzun, qapqara. Yəni, saçımızı, üzümüzü belə eləyirdik, bit əlimizdə də olurdu. Yəni, biz inanmırdıq ki, yəni elə bir hərəkətlər eləyirdik ki, onlar besin, bizi öldürsün. Çünki biz özümüz də bezmişdik. Bu ərəfədə sizin bu yaranızla bağlı heç bir tədbir görülmədi? Yox, yaralarım demək olar ki, hər bir o tikiş olan yerlər, yəni çirk bağlayıb hamısı şişmişdi, üstü də bit birə dolu. Yəni onu bizi Andranikin il dönümündə, yəni 3 aydan, 4 aydan sonra Dacı deyirdi ki, vsyo da, yəni nəsə bir şey olsaydı, yəni heç olmasa birinə bir ya tüpürərdik, ya bir söz deyirdi ki, bizi öldürsün. Onlar elə bir vaxtı gəldilər ki, bəs Andranikin il dönümüdür, bunlar aparıb onun üstündə kəsəcəyik. Onda biraz həmi düzdür, insan da əlməz ki, mən qorxmadım. İnsanda qorxu hissi var. Qorxduq. Biri var güllə ilə vurub öldürmək, biri də var diri-diri kəsmək. Yəni sarıldıq Rəsul qardaşımızla bir-birinə, dedik ki, hə də, yövsəl, sabah gedirik, bizi ki, aparırlar öldürməyə. Öz əlimizlə özümüzə qəbirdə qazdıq. Məcbur elədilər ki, qazın. Məcbur elədilər ki, qazın qəbirinizə. Öz boyumuza bir qəbir qazdıq. Və bizi oradan aparmaq istəyəndə qırmızı xaç gəldi, çatdı ki, burada yaralılar var. Onları bizə lazımdır da. Və çox çevirdən sonra qapını açdılar ki, hə, var burada. Baxdılar ki, bizi mindiriblər ziliz 31-ə, yaparlar bizi qəbirsanlığa. Və orada qırmızı xaç gəldi, mənim yaralarımı təmizlədi. Yəni, o da iynəsiz, davasız, dərmansız. Bir çubuq idi, tükün məsələ ağzıma soğurdular ki, hala çubuğu dişdə. Yaralarımı təmizlədilər, bizi oradan apardılar Xankəndinə, türmüyə. Yəni, Qızılxaç Aypara cəmiyyəti belə sizə, yəni yaranızda... Heç nə, yəni siz bir heyvan kimi baxırdılar bizə. Bir vəhşi bir heyvan kimi baxırdılar. Zooparkda cəmat gedir, zooparkda heyvanlara baxır. O şərəfsizlər də bizə heylə baxırdılar. Və gəldik
Xan kəndində baxdılar bizə, dedilər ki, siz insan deyilsiniz ki, sizi necə saxlayırlar, deyirdi ki, yox, biz özümüz istəmirdik. Çünki ermənidən erməniyə şikayət eləsək də nə fərqi var ki? Niyə nə də döyülürdük? Üç ay belə burada qaldıq Xan kəndi türməsində. İşləyirdik, süpürürdük, təmizləyirdik. Və üç aydan sonra yenə qara günlərimiz başladı. Şuşa türməsində. Sizi artıq apardılar Şuşa türməsində? Bizi artıq apardılar Şuşa türməsində. Şuşa türməsində çatanda qapıdan içəri düşən kimi ermənilər dedi ki, bunlar sanatoriyadan gəlir. Və bunları biraz işgəncə vermək lazımdır. Orada başladılar boks əlcəyin əyinlərinə giyməyə, ancaq sırf başımıza vururlar. Yəni biz əl qaldırmırıq. Biz belə durmuşuq meşin kimi qabağında. İnanın ki, o qədər başımıza vurmuşdular ki, baş qulaq şişmişdi. Yemək verirdilər, içindən tol, qulyonka, daş qırığı, məftil qırığı, mal təzəyi, belə şeylər çıxırdı yemək içindən. Amma onunla da belə işləyirdik. Svarka eləyən svarka eləyirdi, nə bilim, süpürən, türmən həyətin süpürən süpürürdü. Və otururdular, yerdilər, içirdilər, başlayırdılar təzdən bir də döyməyə. Siz Şuşa türməsinə gələndə orada əsirlər var idi? Çox idi. Bizim əsirlərimiz Şuşa türməsində həddindən artıq çox idi. Həddindən artıq çox idi. Çünki həmin qoca kişilərimiz var idi, ağsaqqallar var idi, hərbiçilərimiz var idi, cavan-cavan uşaqlar var idi hamısı. Həddindən artıq çox idi. Yəni siz 5 nəfər, 5-inizə gətirmişdilər Şuşa? 4-ümüzü. Çünki rəhmətlik Habil Qırmızı Bazarda rəhmətə getdi, şəhid oldu. Hafizi Qırmızı Bazardan dəyişdilər. 3 nəfərimiz bizi gətirdilər şeyə. Xan kəndi türməsinə və oradan da Şuşa türməsində olduq. 3 nəfər kim idi? Rəsul qardaşımız idi, mən idim, bir də bizim satqın İlham. Çünki İlham orada çox işgəncələr verib. İlham həddindən artıq siz nə hərbiçiyə yaraşan bir işlər görürdü, nə Azərbaycan kişisinə yaraşan işlər görürdü. Desək ki, qorxurdu. Orada elə bir uşaqlar var ki, yaşda hamıdan balacaydı. İçi mən özüm qarışıq. Biz də çox şiyanıncələr görmüşük, amma onlar dediyim biz eləmirdik. Onlar dediyim başqa bir əsrimiz eləmirdi. Siz içərisində ən az yaşlıydı? Ən az yaşlısı da mən idim orada. Yəni onların içərisində ən az yaşlısı mən idim. 75 təvəllüdə. İnsan əgər bir formanın əyninə geyinirsənsə, deməli, sən bu formanın altında çox şeylər yatır. Biz də arzulamışıq ki, kaş biz də şəhid olaydıq. Amma Allah Teala hər bir insanın alın yazsın yazır. Yəni, elə bir ölümlərdən, elə bir yaralanmalar yaralanmışam ki, deyirdilər ki, məsəl üçün, həkimlər də deyir ki, bu adam sağalmaz. Amma deməli ki, Allahdan hələ ki, kəndirimiz kəsilməyib. Yəni, o boyda işgəncələri gördük. Bax, mən Rəsul qardaşımla danışım ki, insanın əlinə tikan batanda ya iynə batanda adam canı ağrıyır. Amma gəl gör, bu insanın əlin peçə basırlar, boynunun arxasından qaynar çayı qaynaya-qaynaya tökürlər. Yəni, burada bütün şax damarlar, bütün damarlar burada, amma heç bir insan, o insana işin olmurdu. Yəni, bu nə deməkdir? Yəni, bu deməkdir ki, Allahdan kəndirimiz kəsilməyib. Yəni, biz qorxmurduq. Yəni, onların işgəncələri, bir o qədər işgəncələrə də baxırdıq. İşgəncə deyilirdir, amma biz yenə də qorxmurduq. Ölüm Allahdan gələn bir şeydir. Amma ki, çoxları deyər ki, mən olsaydım, özümü öldürərdim. Mən olsaydım, özümü atardım. Amma can hər şeydən irəli gəlir. O deyən adamlar çünki o vəziyyətə düşməyib. O həyatı yaşamayıblar. Ki, mən sizin yeriniz olsaydım, özümü atardım, özümü öldürərdim. Helə olanda çağırdırdım, məsəl üçün, ya bir, haradasa bir məclis olundu, çağırdırdım, bıçağı verirdim, deyirdim ki, ala indi özünə bir, heç nə eləmə, bir dənə əlini belə kəs. Bıçağı qoydu, əli ürəyə gəlmir. Deyirdim, sən onu eləyə bilməzsən. Can şirin şeydir. Yəni, biz də əsirlikdə də olanda arxamızı fikirləşirdik ki, hə,
anamız, bacımız, kardeşimiz, yani hamısı bu dəqiqəm gözü yoldadır. Amma elə bir işkəncələri görəndə deyirdi ki, Allah nə olar, bizə elə bir şey elə ki, onlar yani bizi dərhal öldürsün. Yani insanın canı ağrıyanda bütün her şeyden bezir. Biz Şuşa türməsində olanda biz aparırdılar meşiyə, odun qırırdıq. 30 nəfər, 40 nəfər bir lapeti də artırdıq. Siz bu cür yaralı vəziyyətlə sizə bax elə zülüm... Bu cür yaralı vəziyyətlə biz işgəncələr görürdük. Nəinki mən. Orada o qədər yaralı qardaşlarımız var idi, yaralı dostlarımız var idi, yaralı hərbiçilərimiz də var idi ki, yani insan, biz deyirik ki, birden daha üzr istedim bu ifadə, biz deyirik ki, itin canı möhkəmdir, xeyir. Dünyada insanın canından möhkəm hiçbir şey yoxdur hayatta. Yani biz o yükü dartırdıq, gedirdik Şuşada uşaq bağçası düzeltmişdiler. Orada odunu boşaldırdıq və el oldu ki, İnsan ne kadar ac qala bilər, ot yiyə bilər, gül yiyə bilər. Ac o kadar kalmıştı ki, odunu boşaldığında mən lapetin üstündən üz aşağı gəlmişim, yıxılmışam acıdıqdan. Və orada Rəsul kardeşim məni qucaqladı, ağladı. Orada bir uşaq getdi bizə, Rəsula gül verdi. Erməni uşağı. Erməni uşağı. Rəsul o gülün başlığını belə qırdı, verdi maçala bunu yiyi. Yani biz belə zülümlər, belə əzab-əziyyətlər çəkmişik. Nəinki mən, nəinki Rəsul, orada olan bizim o qədər ana-bacılarımız, qız gəlinlərimiz zorakılığa, işgəncələrə məruz qaldı ki. Yəni, o həyatı yaşayan bilir, bizlər bilirik. Kimlərsə onu bilməz, kimlərəsə onu çatdırmaq da biraz çətin məsələdir. Yəni, bizim namusumuz, qeyrətimiz bizim anabacılarımızdır, bizim körpələrimizdir. Ama onlara verilən işgəncələr, onlara verilən zorakılıqlar, bunlar hamısı bir ləkə idi bizim üstümüzdə. Bəs orada bax, əsrlərin içində əziyyət görməyən, zülüm görməyən var idi mi? Əziyyət görməyənlər çox idi orada. Yəni hansı ki, salırdılar əsrlərin içində ki, görün burada kimdir afseri, kimdir nə bilim amonu, kimdir polisi. Amma dövlətimizdən Allah razı olsun ki, onların hamısını bir-bir dənlədi, gətdi, yığdı, saldı içəri. Birinə ömürlük verdilər, birinə 15 il iş verdilər, birinə 20 il iş verdilər. Yəni, mən orada da deyirdim ki, İlham, sən burada bizi döyə bilərsən. Sən burada biz işgəncə verə bilərsən. Mən ölsəm də, hansı birimiz ölsək də bunun haqqını səndən soruşacaqlar Azərbaycanda. Yəni, mən orada da deməmişdim ki, biz 5 qardaşı 5-imizdə döyüşürdük. 4-ümüz döyüşürdük. Çünki mən orada deyəcəkdim, bəlkə də dərhal məni də öldürərdilər. Plus mən deyirdim ki, evin tək uşağıyam, qoyun otardığım yerdə məni tutublar. Yani ben demirdim, ben onlar mansubut eləmir ki, sən hərbiçisən, sən döyüşürdün, sən döyüşdün yerdə yaralı bir sən tutmuşdur. Dedim, yox, mən qoyun otaranda qaçırdım, məni belə tutmuşdular, yaralı tutmuşdular. Mən belə deyək də, hər zaman danışanda çox adam bilmirdi ki, mən əsirlikdə olmuşam, mən qaziyəm. Birdən sual verdilər ki, sən avariyada belə olmuşsan, deyirəm ki, hə. Yani biz ondan ötəri döyüşmədik ki, hər şey əlimizdə bayraq eləyək ki, mən bunu eləmişəm, dövlət mənə bunu eləməlidir. Kimsə mənə bunu eləməlidir, xeyr. Biz torpağımızı qoruduq, biz millətimizi, dövlətimizi qoruduq. Ona görə. O pisdəki hər yerdə olmalıdır. Pis olmasa, yaxşının qədrini bilməzlər. Amma elə bir yerdə yox, yəni orada adi körpə uşaq gəlirdi, bizə deyirdilər ki, diz üstə çökün. Uşaq bizi döyürdü orada. Adi erməni uşağı, onlar bizi döyürdü. Məktəbdən gətirdilər, bağçadan gətirdilər, hərəsinə bir ağaç verdilər, gəl indi. Kişi xeylağı, mən həmişə deyirdim ki, yəni biz kişiyik,
işkencelere de dözerik, zorakılığa da dözerik. Ama bizim ana bacılarımız da var axı burada. Bizim körpə kızlarımız da var axı burada. Bəs onlar nə cür dövsün o işkenceye? Bizim gəlinlərimiz var idi. Ərlərinin gözlərinin önündə nə qədər zorakılıq elədilər. Bəs onlar neynəsin onda? Bunu unutmaq olar mı? Yox. Xocalıda tutulan, bizim Qaradağlıda tutulanlar, turbanın o başında, bu başında sıvar qalırdılar, arvat uşağı onun içində diri-diri yandırırdılar. Bunları unutmaq olar mı? Xocalıda körpə qızlarımızı, cavan-cavan gəlinlərimizi, ana-bacılarımızı o cür zorakılığa, o cür işkəncələrə qoyan hansısa bir şərəfsiz ermənilərlə biz bir yerdə yaşaya bilərikmi? Yox. Biz zaten tarix boyu unuda-unuda gəlmişik. Tariximizi unutmuşuq. Tariximizi. Biz unutkan millətik. Hər şeyimizi unuturuq. Keçmişimizi, gələcəyimizi, hər bir şeyimizi unuturuq. Heç elə bir belə bir şeylər olmuyor. Amma yox. Amma bizə olunan zülümlər, Xocalıda olan zülümlər, Qaradağlıda olan zülümlər, Xocavəndin özündə olan zülümlər, onları unutmaq olmaz. Bizim o Şuşada olan çəkilişimizi gördüm. Orada Kəlbəcərdən olan, Laçından olan. Orada birinci bizi döydülər, işkəncə verdilər ki, yəni sizə nə sual versələr ona cavab verin. Adınızı deməyin, ancaq hardansınız onları deyin. Və birinci partiya aqsaqqal kişilər ki var idi orada. Onları döydülər işkəncələ, yəni ağaç, lapatka, nə bilim, əllərinə nə keçir də döydülər ki, yəni ad deməyin, ancaq haralısınız oranın adını çəkin. O video kadr tam hissəsi deyil də? Yox, o tam hissəsi deyil. Çünki o tam hissəsində orada həddindən artıq işkəncələr var. Yəni o jurnalist qadının yanında sizə işkəncə verir. Hə, onların gözlərinin önündə. Çünki oturdular, yiyib içirdilər, onlar da baxırdı. Amma onlar çəkirdi. O işkəncələri özləri çəkirdi. O tam çəkilişi deyil. Tam axıra kimi çəkilişi deyil. Çünki orada həddindən artıq işkəncə verirdilər. Çəkilişə girməmişdən əvvəl, çəkiliş getməmişdən əvvəl birinci döyürdülər. O döyülən yeri özləri çəkirdi, özlərində saxlayırdı. Ondan sonraki biz deyirdik ki, hə, kim hardandı, füsuqdar getdi. Ad olmaz demək. Ad çəkilməz. Ancaq sizdən onu soruşdurur. Ancaq onu soruşdurur ki, haralısınız. Başqa bir şey soruşdurur. Başqa bir şey yox. Amma ondan sonra, hə, o çəkiliş bitəndən sonra, ondan sonra başlayırdılar, özləri üçün çəkirdilər ki, adın nədir, hə, deyirdim zar, niyə döyüşürdün? Deyirdi ki, siz niyə döyüşürdünüz? Biz də ona nətər döyüşürük. Biz öz torpağımız üçün döyüşürdük. Onun üçün də döyürdülər. Onun üçün də Rəsula da sual verdilər ki, sən imişdidən, sən niyə gəlib Qarabağda döyüşsən? Rəsul da demişdi ki, torpağımda ona görə. Onun üçün ona olmazın işkəncələrini verdilər. Obri hərbiçilərimizə onun kimi, mən onun kimi. Təsəvvür elə ki, deyirdilər ki, torpaq istəyirsiniz. Deyirdi ki, hə, mal peynini götürüb yedizdirdilər bizə, gəlin yiyin. Mal peynini də yeyiləndə, yəndə, yanırdıq üstündən. Su vermirdilər. Deyirdilər ki, yedində gölməçə var orada. Orada su için, gölməçənin içindən su için. Biz yedib o qurtlu suyu içirdik. Yəni bu işkəncələri biz gördük orada. Erməni vəhşiliyini gördü orada. Şərəfsizliyini gördü orada. Amma bizdəki əsrlər, erməni əsrləri elə deyildi. Erməni əsrləri burada keyfdə idi. Biz orada işkəncə görürdük, onlar burada keyfdə idi. Onları döymək olmaz, vurmaq olmaz, təhqir eləmək olmaz. Amma onlar bizi eləyə bilər. Çünki biz onları dəyişiləndə görürdük. Və mənim də dəyişilməyim, mənim qardaşlarım erməni qızı tutmuşdu. Anuş adında.